Pozitiv top 5-imizdə ilin ikinci ən pozitiv siması Azərbaycan əskəri bu ildə hər kəs sentyabrı gözləyirdi. Bıçaq sümüyə dayanmışdı ya indi ya da bəlkə 30 il sonra və gözlənilən an. Sentyabrın 19-u gün orta saatları xəbər gəldi, başladıq, qayıdırdıq Xankəndiyə, Xocalıya, Əsgərana, Ağdərəyə cəmi 24 saata bunu bacaran onlar idi. Ermənilərin ümidlərini, böyük güclərin planlarını puç edən qəhrəmanlar. Bu dəfəki zəfər bir başqa idi. Miyasum bitdi, Artsax adlı qondarma rejim məhv edildi. Azərbaycan xalqının istirablarının, ermənilərin isə böyük Ermənistan xülyasının sonu. Bu xülya yenidən baş qaldırsa, Azərbaycan əskərinin addım səsləri bu dəfə Ermənistandan gələ bilər. Erməni separatçılarından azad edilmiş ərazilərdə Azərbaycan bayrağı. Azərbaycan əskəri Xocalı, Xankəndi, Xocavəndi erməni separatçılarından təmizləmiş, xalqın ən böyük arzusunu reallaşdırmışdı. O zirvəyə çatmaq üçün isə çox canlar vermiş, qanlar tökülmüşdü. Xankəndidə kök salan separatçılar il boyu Xankəndini tərk edin, təslim olanlar əfv edilə bilər, çağırışlarını eşitmir, silahlanmağa davam edirdilər. Silah daşınırdı bölgəyə. 3 il idi bu vəziyyət davam edirdi. Halbuki separatçıların Qarabağı tərk etməsi hələ 3 il öncə imzalanan 3 tərəfli bəyanatda yer almışdı. Azərbaycan əskəri isə hazır idi. Hər an veriləcək əmri gözləyirdi. Hələ ki, qarşı tərəfə zaman tanınır, sülhə çağırış edilirdi. Separatçılara silahlar əsasən Laçın yolundan göndərilirdi. Laçın yolu 90-cı illərdən Ermənistanla Qarabağı bağlayan əsas yol olub. İkinci Qarabağ müharibəsindən sonra burada Rus sülh məramları dayanırdı. Elə onların gözü qarşısında erməni separatçılar güclənirdi. Buna isə Azərbaycan göz yuma bilməzdi. Aprelin 23-ü Azərbaycan Laçın yolunda nəzarət buraxılış məntəqəsi yaradır və terrorçuların, silahların, minaların daşınmasının qarşısını alır. Azərbaycan ordusunun əskəri 24 saat fasiləsiz burada keşikdə dayanır. Qarabağ erməniləri Azərbaycan əskərinin yoxlanışından keçməmiş buraxılmır. Separatçılar hərbi geyimlərini çıxardıb, məzlum qiyafəsində keçid məntəqəsinə gələrək Ermənistana qaçmaq istəyirdilər. Onların arasında vaxtilə Xocalıda qətliam törədən Vaqif Xaçatıryan da var idi. Amma Azərbaycan əskərinin gözündən yayınmadı, dərhal tutuldu və hakim qarşısına çıxarıldı. Azərbaycan əskəri ehtiyatı əldən vermirdi, təhlükənin hardan gələcəyini də bilirdi, müdafiədə də hazır idi və bir yaz səhəri, iyunun 15-i, sərhəddə yenə atəşkəs pozulur. Ermənistan ərazisindən açılan atəş nəticəsində Laçın nəzarət buraxılış məntəqəsində xidmət aparan Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu yaralanır. Qarabağdakı erməni separatçılar isə silah daşınması üçün yeni yol da tapmışdılar. Xankəndi, Kərkicahan, Xəlfəli yolu ilə ermənilər, Rus sülh məramlı kontingentinin müşayiəti altında növbəti dəfə döyüş mövqelərinə təminat vasitələri daşıyır. Erməni və Rus birliyinin görüntüləri Azərbaycan radarına düşür. Azərbaycan əskəri isə vaxt itirmir, gücünü artırırdı. Hərbi təlimlərdə ən ağır əməliyyatlarını icra edirdi. Özü də Türkiyə ordusu ilə birgə keçirilən təlimlərdə. Erməni diversantlar isə Qarabağda növbəti xain planlarına, terror aktlarına hazırlaşırdılar. Ərazilərimizə sızıb, ən təhlükəli minalar yerləşdirirdilər. Sentyabrın 19-u günün birinci yarısında baş verən mina terroru son damla olur. İntiqam sabaha qalmayacaqdı. Azərbaycan əskərinin qarşısında artıq heç bir qüvvə dayana bilməzdi. Ordu elə həmin gün antiterror tədbirlərinə başladı. Azərbaycan əskəri bu dəfə Qarabağdakı separatçılara hərbi dərs keçdi. Vətən necə qorunur, onlara 23 saat ərzində nümayiş etdirdi. Heç 24 saat tamam olmamış separatçılar ağ bayraq qaldırdılar. Bizə məxsus torpaqlarda Azərbaycan əskərinin addım səsi eşidilir. Bu səs əbədidir.